27'si 5. ay. 2023. il. Büyünə şükürler olsun. Allah'a min şükürler olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Allah millətimizi qorusun. Büyünləri 30 ildən sonra düzdür, gəlmişik, keçənləri gəlmişik, getmişik. Çox adam gəlib gedibdir. Amma bu illəri 30 ildən sonra birinci səfərdir ki, kəndimizdə kənd vətəndaşları, kənd sakinləri qalırıq və ilk ocağımızı yandırıb bu gecə kətdə qalacağıq. Allah şəhidlərimizə rəhmət eləsin. Allah şəhid valideynlərinə səbr versin. Onların sayəsində bu günləri buradayıq. Birinci görək Kamil qardaşım ürək sözünü desin. Əslində elə qısa amma natiq çox oldu. Həyat əl dedin. Yəni keçən çox adam gəlib, gəlmişik, getmişik, amma 30 ildən sonra birinci gecədir ki, Oğuldərədə adam qalır. Oğuldərədə Oğuldərəlilər qalır. Və ilk dəfə burada Məmmədağının evində, həyatında ocaq qaladıq, bir şənlik saldıq, ocaq şənlikdir də, yığışdıq başına. Allahın bu gününə şükürlər olsun, Allah cəmi şəhidlərimizə, Qarabağ uğrunda canlarını qurban vermiş 20 min keçən müharibədə, indi də 3 min şəhidimiz, 23 min şəhidimiz var, hamısının ruhu şad olsun. Bax bu günlərdən ötürü canlarını qurban verdim. Allah qazilərimizə can sağlığı versin. Allah ordumuzu, dövlətimizi qorusun inşallah. İnşallah. Aydın ayında bu il birinci səfərdir gəlir. Çox kədərli, çox qəmli, çox belə deyək. Birinci, mən bir neçə dəfə gəldiyim üçün mən o işlərdən keçmişəm. Aydın ayım çox pis vəziyyətdədir. Ürək dolu, adamı ağlamaq qoymur. Nə bilim, çox çətindir, çox çətin. Fahit, sənin cahit, nə sözünüz varsa? Mən də elə Kamil ağanın sözlərinə qüvvət, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Onların sayəsində ki, biz bu sözü ürəklə deyirik ki, kəndimizə ilk gəlişimiz, ilk qalışımız mübarək olsun. Amin. Məmmədağlı dayının Allah canını sağ eləsin, ailəsindən, uşağından gəlsin öz evinə. Şükür Allah, evində də şamı yanır, qapısında da öyrənir. Uğurlu, şərri olsun inşallah. İnşallah. Mən də cahit, sən çək, mən də düşün, bu tarixdir. Bəli, bəli. Bu tarix qalacaqdır inşallah. Bəli. Tarixi yaşadıq. Sən də bu işlərin vasitəsisin. Bu həqiqətən kədər, nə qədər kədər olsa da əziz gündür. Çox sağ olun, çox sağ olun, var olun, elimiz var olsun. Bir də inşallah heç vaxtı kəndimizin, elimizin ocağı sönməsin. Amin. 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 Qoy bu ocaq 30 ildən sonra yanan bir ocaq, əbədi yanan bir ocaq olsun. Amin. Hər bir həyatdə yansın, hər bir evdə ocağımız yansın inşallah. Amin. Çayımız da qaynamaq üzrədir. Bulanır.